Azərbaycanın Avropa Birliyinə üzv olan dövlətlərlə iqtisadi əməkdaşlığı yüksələn xətlə inkişaf edir, xüsusilə də İtaliya ilə. Qeyd etmək yerinə düşər ki, Roma Bakının əsas ticarət və ixracat tərəfdaşıdır. Statistik göstəricilərə nəzər salsaq görərik ki, ötən il ölkəmizin xarici ticarət dövriyyəsi 27 milyard dollar olub. Xarici ticarət dövriyyəsinin 34,4, ixracın isə 46,6% İtaliyanın payına düşür. Azərbaycan 2022-ci ildə İtaliya bazarına 10 milyard kubmetr həcmində qaz ixrac edib. Digər tərəfdən iki ölkə arasında enerji sektorundakı əməkdaşlıq da olduqca səciyyəvidir. Enerji sektoru Azərbaycan üçün ənənəvi prioritet təşkil edən bir sahədir və Azərbaycan-İtaliya münasibətləri bu sahədə daha çox inkişaf etmişdir və dönən bilirsiniz ki, Azərbaycanın müstəqillik dövründə ən böyük istilik enerji stansiyasının mərasimində deməli, həmçinin İtaliyalı nazir cənab Ursu'da iştirak etdi və burada İtaliyanın məşhur 170 illik tarixi olan məşhur Ansaldo şirkəti ilə də müqavilə imzalandı və bu sahədə deməli Azərbaycan və İtaliya münasibətləri, iqtisadi münasibətləri bu sahədə də inkişaf etməkdədir. Bundan başqa, Azərbaycan İtaliyanın neft təchizatında birinci, qaz təchizatında isə üçüncü yeri tutur. Cənub qaz dəhlizi və onun tərkib hissəsi olan Trans-Adriatik qaz boru kəməri İtaliyanın enerji təhlükəsizliyi möhkəmləndirən başlıca amildir. TAP İtaliyanın qaz tələbatının təxminən 10%-ni ödəyir. Köhnə qitənin ən böyük güclərindən olan İtaliya yaşıl enerji sahəsində yetərincə təcrübəlidir. Bakı-Roma münasibətlərində yaşıl dövr hədəflərindən bəhs etdikdə qeyd etmək lazımdır ki, bugün İtaliya şirkətləri işğaldan azad olunan ərazilərimizdə yaşıl kimya, yaşıl enerji, yaşıl enerji zonası, ağıllı şəhər, ağıllı kənd konsepsiyaları çərçivəsində əməkdaşlıqda maraqlıdır. Qarabağ Şərqi Zəngəzurda bərpa olunan enerji mənbələri əsasında elektrik stansiyalarının qurulması zamanı İtaliya şirkətləri ilə əməkdaşlıq həm eyni zamanda bu ərazilərdə güzəşli şərtlərlə səmərəli texnoloji parklarda İtaliya şirkətlərinin investisiya yatırması üçün imkanlar təqdim olunur və eyni zamanda da ağıllı kənd, ağıllı qəsəbələrdə qəsəbələrin qurulmasında İtaliya şirkətlərinin iştirakı açıqdır. İtaliyanın digər belə deyək də tarixini və təcrübəsini nəzərə alaraq bu Şərqi Zəngəzur və Qarabağda abidələrin bərpası zamanı, təmir yenidən qurulma işləri zamanı, tarixliyin qorunması zamanı və turizm ərazilərin turizm əhəmiyyətinin artırılması istiqamətində təcrübədən və əməkdaşlıqdan faydalanmaq niyyətindədir. Qarşılıqlı əlaqələrin inkişafı hər iki ölkə üçün də xarakterikdir. Ona görə ki, İtaliyaya Zəngəzur dəhlizinin açar dövləti olan Azərbaycanla ticarət əlaqələrini yüksək səviyyədə saxlamaq, ticari münasibətləri dərinləşdirmək özündə bir çox məsələləri ehtiva edir.